Gəlmişəm, biz psixoterapevt Elmir Əkbərlə söhbətimizi davam edirik və gəlin qida rasionuna toxunaq. Bəzən olur ki, enerji dolu olan içkiləri qəbul edir abituriyentlər və düşünürlər ki, onlara gümrahlıq gətirəcək. Amma nə qədər müsbət təsiri varsa, bir o qədər də onun fəsadları çoxdur. Mütəxəssis fikri. Demək, bu bugünkü gün bütün dünyada çox aktual olan bir məsələdir. Bax, valideynlər də çox diqqətlə istəyərdim dinləsinlər bunu ki, enerji verən içkilər, insanın əsəblərini sakitləşdirən dərman preparatları. Bəzən görürsünüz ki, uşaqlara nəsə dərmanlar verirlər ki, güya o getsin, həyəcanlanmasın imtihan zamanı. Sedativ xarakterləşən dərman, sakitləşdirir. Deyim ki, sizə bu yaxınlarda Avstriyada, Salzburg şəhərində böyük bir seminar oldu. Bütün dünyadan psixoterapevtlər, psixiatrlar dəvət olunmuşdular. Və orada gündəmdə olan məsələlərdən biri də bax bu məsələ idi. Orada təbii ki, o baş psixiatr cənab Wolfgang'ın da çıxışları oldu bu mövzuda. Eyni zamanda New York'dan olan mütəxəssis sırf smart drugs, yəni ki, ağıl dərmanları nə dərəcədə düzdür abituriyentlərin, imtihana hazırlaşan tələbələrin o dərmanları qəbul eləməyi haqqında. Zəhli xarakterim yadıma düşür. Əlinlə keçir, biləcəksən. Həbi qəbul et, artıq sən bilik sahib olacaqsın. Bəli, bəli. Və onu orada konkret elmi iş aparmışdılar və elmi işin nəticəsi olmuşdu ki, orada subuta yetirilmişdi ki, heç bir dərmanla insanın ağlını artırmaq mümkün deyil. Müəyyən psixoloji texnikalar var, hansı ki insana diqqətini cəmləməyə yardım edir, hansı ki sualın cavabını tapmaqda insana yardımcı olur, hansı ki insan özünü rahatlaşmağa, relaks olmağına səbəb olur. Amma qətiyyən heç bir dərmana, ələl xüsus sedativ dərmanlara, çünki o dərmanı içəcək abituriyent, gedəcək ta da yuxu basacaq olur. Beyni ta da süsləşəcək, ətalətə düşəcəkdir və belə deyək ki, onun nəticəsi olduğundan olacaq o nəticədən dəfələrlə aşağı olacaqdır. Və yeri gəlmişkən deyim ki, sizə Azərbaycandan da dəvət olunmuşdum, mən getmişdim və Bahar xanım Cavanşir müəllim bu işi hazırlayıb bir tekst kimi aparıb orada təqdim elədik. Çox maraqlı idi ki, mən elə bilirdim onlar bu etapları... Dünya səviyyəsində keçirilən bu tədbirdə iştirak edir. Mən elə bizdə Bakı Məlumat Təhsil Mərkəzi olaraq çalışırıq. Cavanşir müəllim, Bahar xanım, onlar da bu sahə ilə bağlı bu məsələnin adaptasiyasına xüsusi nəzarət eləyək. Mən onlara təşəkkürümü bildirirəm ki, bu məsələləri çiy olduğu kimi gətirib Avropadan burada deyəndə öz çılpaqlığı ilə insanlar arasında... Bu enerjini ötürdüyünüzə görə yer gəlmişik. Biz psixoterapevt Elmir Əkbərlə söhbətimizi davam edirik və gəlin qida rasionuna toxunaq. Bəzən olur ki, enerji dolu olan içkiləri qəbul edir abituriyentlər və düşünürlər ki, onlara gümrahlıq gətirəcək. Amma nə qədər müsbət təsiri varsa, bir o qədər də onun fəsadları çoxdur. Mütəxəssis fikri. Demək, bu bugünkü gün bütün dünyada çox aktual olan bir məsələdir. Bax, valideynlər də çox diqqətlə istəyərdim dinləsinlər bunu ki, enerji verən içkilər, insanın əsəblərini sakitləşdirən dərman preparatları. Bəzən görürsünüz ki, uşaqlara nəsə dərmanlar verirlər ki, güya o getsin, həyəcanlanmasın imtihan zamanı. Sedativ xarakterləşən dərman, sakitləşdirir. Deyim ki, sizə bu yaxınlarda Avstriyada, Salzburg şəhərində böyük bir seminar oldu. Bütün dünyadan psixoterapevtlər, psixiatrlar dəvət olunmuşdular. Və orada gündəmdə olan məsələlərdən biri də bax bu məsələ idi. Orada təbii ki, o baş psixiatr cənab Wolfgang'ın da çıxışları oldu bu mövzuda. Eyni zamanda New York'dan olan mütəxəssis sırf smart drugs, yəni ki, ağıl dərmanları. Nə dərəcədə düzdür abituriyentlərin, imtihana hazırlaşan tələbələrin o dərmanları qəbul eləməyi haqqında. Zəhli xarakterim yadıma düşür. Əlinlə keçir, biləcəksən. Həbi qəbul et, artıq sən bilik sahib olacaqsın. Bəli, bəli. Və onu orada konkret elmi iş aparmışdılar və elmi işin nəticəsi olmuşdu ki, orada subuta yetirilmişdi ki, heç bir dərmanla insanın ağlını artırmaq mümkün deyil. Müəyyən psixoloji texnikalar var, hansı ki insana diqqətini cəmləməyə yardım edir, hansı ki sualın cavabını tapmaqda insana yardımcı olur, hansı ki insan özünü rahatlaşmağa, relaks olmağına səbəb olur. Amma qətiyyən heç bir dərmana, ələl xüsus sedativ dərmanlara, çünki o dərmanı içəcək abituriyent, gedəcək ta da yuxu basacaq olur. Beyni ta da süsləşəcək, ətalətə düşəcəkdir və belə deyək ki, onun nəticəsi olduğundan olacaq o nəticədən dəfələrlə aşağı olacaqdır. Və yeri gəlmişkən deyim ki, sizə Azərbaycandan da
dəvət olunmuşdum, mən getmişdim və Bahar xanım Cavanşir müəllim bu işi hazırlayıb bir tekst kimi aparıb orada təqdim elədik. Çox maraqlı idi ki, mən elə bilirdim onlar bu etapları... Dünya səviyyəsində keçirilən bu tədbirdə iştirak edir. Mən elə bilirdim.